Biri var idi, biri yox idi. Üç qız var idi. Onlar çox mehriban dost idilər. Heç vaxt bir-birini incitməzdilər. Bu qazlar böyük bir gölün sahilində yaşayırdılar. Günlərinin çox səsini ya özməklə, ya da uçmaqla keçirirdilər. Bir gün qazlar göldə bir quş ilə rastlaşdılar. Quşun gözəlliyinə valeh oldular. Onun bəyaz tükləri dostları heyran etdi. Onlar bu gözəl quşla tanış olmaq üçün ona yaxınlaşdılar. Necə də gözəldir deyə dostlardan biri heyranlıqla ucadan dilləndi. Quşu özünü eşitməməzliyə verdi. Sonra saymaz yana oradan uzaqlaşdı. Onun bu hərəkəti dostların qəlbinə toxunsa da, heç nə demədilər. Aradan xeyli vaxt keçdi. Tənha quşunun davranışında heç nə dəyişmədi. O yenə tək tənha göldə üzür, heç kimlə bir kəlmə də olsa danışmırdı. Dostlar onu öz dəstələrinə qoşmaq üçün daha bir cəhd göstərdilər. Onlar quşuna yaxınlaşıb soruşdular. Bugün gəzintiyə çıxacaq. Bizimlə gəlmək istəyirsən? Yox, istəmirəm. Sizin kobud səsiniz var. Lələkləriniz də çirklidir. Gözəl bir quşun belə acı dil olması qəribə idi. Ancaq dostlar yenə də bir söz demədilər. Quş gəlmişdi, gölün suyu çox soyuq idi. Donmamaq üçün tez-tez hərəkət etmək lazım idi. Buna görə dostlar çox vaxt səmada olurdular. Bu axşam da uzun uçuşdan sonra gölə qayıtdılar. Axşam düşəndə bir-birinə sığınıb yatdılar. Sabah açılanda qazlar dəhşətli bir mənzərə ilə qarşılaşdılar. Tənha quşu soyuqdan heykəl kimi hərəkətsiz qalmışdı. Gözlərini aça bilmirdi. Dostlar tez ona kömək etdilər. Quşunu aralarına alaraq qaçmağa başladılar. Qaçdıqca qazların nəfəsi quşunu isidirdi. Tənha quşu gözlərini açdı. Sonra qanadlarını hərəkət etdirdi. Qazlara baxıb təəccüblə soruşdu. Mənə nə olmuşdu? Dostlar cavabında dedilər. Bu soyuqda hərəkətsiz qalmaq olmaz. Səni tapmasaydı, dönə bilərdin. Əgər sənin də dostun olsaydı, bu vəziyyətə düşməzdin. Tənha quşu bu sözləri eşidib utandı. Loğva hərəkətlərinə görə üzr istədi. O gündən qazlarla dost oldu. Onlar birlikdə mehriban yaşamağa başladılar. Bir-birinə dayaq oldular.